cəhənnəm bir sünəcə yerdir. Məncə bir cümlə kifayət eləyər. Deyəsən ki, cəhənnəm Hüseynin olmadığı yerdir. Əssalam. Deyəsən ki, cəhənnəm hərmələnin olduğu yerdir. Bu bir cümlə ağıllı adama kifayətdir ki, günah eləməsin. Bəs eləyir adamsın. O bir yerdir ki, orada Peyğəmbər yoxdur, Fatimə yoxdur. Adam bir yerə gedər ki, Hüseyn orada olmasın. Ha? Ondan sonra çətinliklər asanlaşır adam üçün. Günahdan çəkinmək çətinliyə asanlaşır insan üçün. İbadət eləməyin çətinliyə asanlaşır. Çünki orada bir gözəl insanlarla rastlaşırsan. Əza məclisində baxırsan Əli Əkbərə, Həzrəti Əbəlfəzə, Həzrəti Müslümə, Həzrəti Qasimə baxırsan. Şövq yaranır ki, mən də bunların yanında diyana bilsəydim. Ha? Ondan sonra asanlaşır sən üçün yaşamaq, yaxşı işlər görmək. Və pis işlərdən çəkinmək də yaxşı rahatlaşır. Deyirsən ki, o da yerdir ki, orada Yezid oturub, yerdə ora. Bir yer ki, sən gedib oturursan Yezidin yanında. Faciəyə baxın insanlığın. Allah eləməsin, əlini sinəsinə vurub, göz yaşı tökən adam geçsin bir gün. Allah biz o bədbəxtlikdən qorusun ki, geçsin bir gün o insanlıq düşmənlərindən, o ləyaqətsiz adamlarla bir yerdə otursun. Heç nə olmasa da orada əzab kifayətdir ki, bunlarla oturasan, bir yeri bölüşəsən.